2020-ci ildə mikro, kiçik və orta sahibkarlara göstərilən xidmətlərin yaxşılaşdırılması üçün Xaçmaz şəhərində ilk kiçik və orta biznes evi fəaliyyətə başlayıb. Bununla da sahibkarlara yerində dəstək və xidmətləri təmin edən KOB dostlarının ölkə üzrə sayı 25-ə çatdırılıb. Həmçinin KOB-ların bilik və bacarıqlarının artırılmasına dəstək məqsədi ilə 4 KOB inkişaf mərkəzi fəaliyyətə başlayıb. Agentlik tərəfindən sahibkarlar arasında sorğular keçirilir ki, burada da əsas məqsəd sahibkarların problemlərini və inkişaf meyllərini öyrənmək, biznes və investisiya mühitinin təkmilləşdirilməsi ilə bağlı təkliflər verməkdir. Bunu Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin 2020-ci il üzrə fəaliyyətinin yekunlarına dair keçirilən brifinqdə Agentliyin idarəetiminin sədri Orxan Məmmədov bildirdi. 2020-ci ildə də müvafiq tədbirlər davam etdirilmişdir. Biznes mühitində maneələrin öyrənilməsi COVID-19 pandemiyasının bizneslərə təsiri, ticarət əməliyyatlarında qarşıya çıxan ümumi maneələrin öyrənilməsi, tənzimləmə və qanunvericilik sahəsində də koblər üçün yaranan çətinliklərin müayinə edilməsi, dəstək mexanizmlərindən yararlanma səviyyəsinin ölçülməsi və digər sahələri də götürsək, ümumən 23 sorğu həyata keçirilmişdir və həmin sorğularda 7722 sayda e, kob subyekti e, iştirak etmişdir. Sorğulardan əldə olunan nəticələr həm bizim üçün, həm də e, hökumətin aidətli strukturlarına qərar vermə mərhələsində e, əhəmiyyətli mənbə kimi ə, istifadə olunmuşdur və istifadə olunmamaktadır. Ötən il kiçik və orta biznesin inkişaf agentliyinin təşəbbüsü ilə mikro, kiçik və orta sahibkarlığı ilə bağlı 7 normativ hüquqi akt hazırlanıb ki, bunlardan ikisi artıq təsdiq olunub. Müxtəlif istiqamətlər üzrə hazırlanmış 86 normativ sənəd layihəsinə münasibət bildirilib. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının 2019-2020-ci illəri əhatə edən Kiçik və Orta Sahibkarlığa Siyasəti İndeksi hesabatında Azərbaycanın mövqeyində 12 meyardan 9-u üzrə irəlləyiş əldə olunub. Bundan başqa agentliyin departament müdiri Natiq Heydarov bildirdi ki, təhsil, elm, tədqiqat və dəstək layihələrinin maliyyələşdirilməsi üzrə yeni mexanizmdə də startaplara dəstək nəzərdə tutulur. Hazırda agentlik tərəfindən mikro, kiçik və sahibkarluq subyektlərinə daxili bazar araşdırmasının aparılması eləcə də təhsil, elm, tədqiqat və dəstək layihələrinin maliyyələşdirilməsi məqsədi ilə maliyyə dəstəyi göstərilir.